Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Pakistanın Şimali Vəziristan bölgəsində hərbi karvana hücum edilib. Axaraz xəbər verir ki, bu barədə Pakistan ordusu məlumat yayıb. Məlumata görə, hərbi karvanın hərəkəti zamanı partlayış törədilib, nəticədə 4 əsgər həlak olub. Rusiya sümeramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin 2 üzvü yaralanıb. Bu barədə Xankəndidəki qondarma rejimin 4 üçüncüləri məlumat yayıb. Hadisə avqustun 8-də qeyd alınıb, qanunsuz erməni silahlı dəstəsinin üzvləri Gurgen Danielyan və Artur Aruşanyan partlayıcı maddələrdən istifadə qaydalarının pozulması və təhlükəsizlik tədbirlərinə əməl edilməməsi nəticəsində xəsarət alıblar. Ordu AC Azərbaycanın Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı səfiri İlin Süleymanovun APAYA-nın yerli bürosuna müsahibəsini təqdim edir. Cənab səfir avqustun 4-də Azərbaycan Respublikasının Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı səfirliyi bir qrup radikal dini dəstənin hücumuna məruz qaldı. Səfirliyin binasına daxil olaraq vandalizm aktı törədən qrup üzvləri binanın eyvanında dini bayraqlar qaldırdılar, radikal dini şüarlar səsləndirdilər. Bildiyimiz qədər siz hadisə baş verən zaman səfirlik binasında olmamısınız. Bəs hadisədən necə və nə vaxt xəbər tutdunuz? İstər diplomatik korpuslarda, istərsə də dövlət qurumlarının əksəriyyətində. Əməkdaşlar əsasən avqust ayında məzuniyyətə çıxırlar. Əslində səfirliyin əməkdaşlarının əksəriyyəti məzuniyyətdə idi. Həmin anda səfirlikdə yalnız 4 nəfər şəxs çalışırdı. Hücum vaxtı isə 3 nəfər səfirlik binasında idi. Bunlardan biri xanım əməkdaşımız olub. Mən özüm Bakıda idim. Hadisə baş verəndən sonra müvafiq görüşlər keçirən kimi dərhal Londona qayıtmışam. Əsas qınaq bu hücumu törədənlərə yönəldilməlidir. Sosial şəbəkələrdə səfirlik əməkdaşları qınaq obyektinə çevrilib. Belə ki, onların radikal dini dəstənin nöqtəsindən gələ bilmədiyi, ha belə Azərbaycan ərazisi sayılan səfirliyi qoruya bilmədikləri kimi ittihamlar səsləndirilir. Bu ittihamlara münasibətiniz necədir? Səfirlik əməkdaşları bütün təhlükəsizlik protokollarına riayət etməlidir. Bu protokollar belə bir hücum qarşısında hansısa təmas və ya qarşı durma yaratmaqdan çəkinməyə çağırır. 3 nəfər diplomatımız səfirlik binasını tərk etmədən böyük bir kütləyə qarşı durub. Səfirlikdə olan vacib sənədləri qoruyub və bir saata yaxın binadan çıxmayıblar. Yəni, onlar təhlükəsizlik protokoluna uyğun davranıblar. Bu, özü-özlüyündə böyük bir işdir. Diplomatlar yalnız xüsusi polis əməliyyatı nəticəsində binadan çıxa biliblər. Əməkdaşlarımız böyük stres keçiriblər. Heç bir diplomat belə bir stres keçirməməlidir. Onlar mülki şəxslərdir və mən əslində çox şadam ki, onlara heç bir xəsarət almayıb. Bir səfir kimi əsas prioritet odur ki, bizim vətəndaşlarımız, diplomatik heyətimiz heç bir xəsarət almasın, onlara ziyan dəyməsin. Hücum zamanı müvəqqəti işlər vəkili olan Rəşad Vahabzadənin prioriteti də o idi və onlar tam şəkildə qaydalara, təhlükəsizlik protokoluna uyğun davranıblar. Əməkdaşlarımızın belə bir hücuma məruz qalmağı qəbul edilməzdir. Çox narahatam ki, belə bir hadisə baş verib. Bizim diplomat və xalqın övladıdır, vətəndaşıdır. Onlar az qala terror aktının qurbanı ola bilərdilər. Azərbaycanın bir diplomatı girov götürülsə, ona nəsə olsa bu daha dərin problem ola bilərdi. Belə bir hücumu edənlər Azərbaycana qarşı düşmənçilik hissi olan şəxslərdir və əsas qınaq onlara yönəldilməlidir. Böyük təzyiq və stres altında qalan diplomatlarımız hədəfdə olmamalıdır. Bu vəhşi hücumu keçirənlər hədəfdə olmalıdır. Hadisədən sonra səfirlikdə təhlükəsizlik tədbirləri gücləndirilib, Bakıdan və ya Londondan əlavə mühafizəçilər cəlb edilibmi? Aydındır ki, bu prosesdən olmayan hadisədir. Biz Britaniyalı həmkarlarımızla intensiv təmaslayıq və müzakirələr aparırıq. Səfirliyin qarşısında hazırda polis postu qurulub, lakin bu nə qədər davam edəcək hələlik bilinmir. Əsas məqsəd odur ki, təhlükəsizlik mühiti yaransın. Saxlanılan 8 nəfərin istintaqını izləyirsiniz, onların sərbəst buraxılma ehtimalı var. Britaniya tərəfinin öz qayda qanunları var. Mən bunu dəqiq deyə bilmərəm. Britaniya polisi kimisə yalnız 24 saat ərzində saxlaya bilər. Bu da onlardan asılıdır. Radikal dini dəstə hücum zamanı bayrağımızı çıxarıb yaratdı. Ümumiyyətlə, məlum kadrlara baxanda nə hisslər yaşadınız? Onlar çox mütəşəkkil şəkildə 3 qrup halında gəliblər. Görünür ki, bir müddət səfirliyi izləyiblər, bəlkə də bilirdilər ki, səfirlikdə əməkdaşların sayı azdır. Bəlkə bilirdilər ki, avqust ayında
əməkdaşlar məzuniyyətə çıxır. Bayrağı çıxarmaq məsələsinə gəlincə buna görə hamının ürəyi ağrıyır. Amma əsas odur ki, bayrağımız bərpa olunub yerindədir, yenidən dalğalanır. Əslində heç kəs təsəvvür edə bilməzdi ki, kimsə nərdivanla eyvana qalxıb bayrağı endirə bilər. Bu çox anlaşılmayan və gözlənilməz bir addımdır. Buna nə Azərbaycan tərəfi, nə də Britaniya tərəfi hazır idi. Bəs hücumun motivləri nələrdir? Hücumun əsas məqsədlərindən biri Azərbaycan xalqının arasında bir qarşıdurma yaratmaq, bizi bir-birimizin əleyhinə çevirmək idi. Şükür olsun ki, Azərbaycan xalqı müdrikdir. Hansısa fitnəçilərin oyununu uymamalıyıq. Bu fitnəçilər Azərbaycanın zəifləməsini istəyirlər. Azərbaycanın güclənməsini istəmirlər. Dövlətimizin dostları çox olsa da, kifayət qədər düşməni də var. Görünür ki, onlar bu fürsətdən istifadə edərək Azərbaycanın özünə, Azərbaycan və Böyük Britaniya arasında güclü tərəfdaşlığa, güclü münasibətlərə zərbə vurmaq məqsədi ilə belə bir aksiya planlayıblar. Onu da əlavə etmək istərdim ki, İmam Hüseynin adından bu şəkildə istifadə etmək heç bir müsəlmana yaraşmır. İnsan heyrətə gəlir ki, dinimizə qarşı İmam Hüseynin xatirəsinə qarşı belə bir addım atırlar. Hadisələrə Britaniya polisinin reaksiyası. Sizi qane etdi? Təbii ki, qane etmir. Ona görə ki, belə bir hadisə baş verib. Qane etsəydi, belə bir hadisə baş verməzdi. Ümumiyyətlə, diplomatik missiyaların təhlükəsizliyi sayəsində Londonda boşluqlar var. Buna rahatlığın istər Britaniya Xarici İşlər Nazirliyi, istərsə də London polisinə bildirmişik. Bildiyimiz kimi, Britaniyanın müvəqqəti işlər vəkili Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb və bu hücumla bağlı iradlar bildirilib. Britaniya Xarici İşlər Nazirliyinin səfirlikdə və yaxud səfirlik əməkdaşları ilə hər hansı bir əlaqə saxlayıb, görüşlər keçirilib. Mən özüm də onlarla görüşmüşəm. Onlar bizə üzrxahlıq etdilər. Ancaq biz üzrxahlıq yox, təhlükəsizlik təminatı və daha çox bu istintaq məsələsində Britaniya tərəfinin fəal şəkildə rol oynamasını, istintaqın lazımi şəkildə aparılmasını istəyirik. Bu çox vacib məsələdir. Rusiya FSB-nin sərhəd xidmətinin Mehra Qarakyoluna nəzarət etməsindən sonra sosial şəbəkələrin erməni segmentində, eləcə də erməni ictimaiyyətində bir sıra spekulyasiyalar ortaya atılıb. Belə ki, ortaya atılan iddialardan biri də Rusiyanın Ukrayna müharibəsi çərçivəsində öz hərbi ehtiyatlarının tükənməsi fonunda Ermənistandakı 102-ci hərbi bazanı Ukraynaya dislokasiya edəcəyi ilə bağlı olan fikirlərin səsləndirilməsidir. Hətta burada Rusiya Cənub Hərbi Dairəsinin Qarabağda müvəqqəti yerləşdirilmiş hərbi kontingentinin adı da daxil edilir. Bu ehtimallar nədir? Dərəcədə doğrudur. Rusiya-Ukrayna müharibəsindəki ehtiyac çatışmazlığına görə arxa bağçası zənn etdiyi Cənubi Qafqazdan öz hərbiçilərini dislokasiya edə bilərmi? Suallarımızı cavablayan ehtiyatda olan polkovnik leytenant İlxan Şıxaliyev Yeni Sabah Azad açıqlamasında bu fikirlə razı olmadığını bildirib. Biz bu məsələni ümumi Ukrayna-Rusiya müharibəsinin fonunda qiymətləndirmək istəsək, təbii ki, Ermənistanda olan 102-ci bazanın hərbiçilərinin Rusiya məxsusluğunu dana bilmərik. Eləcə də Qarabağda olan Rusiya sülhməramlı qüvvələri isə Rusiya Cənub Hərbi Dairəsinin bir birik Ona görə də bu hərbi hissələr Rusiya Müdafiə Nazirliyinə tabi olan hərbi hissələrdir. Ukrayna ilə müharibə vəziyyətində olan Rusiya isə istənilən zaman buradakı hərbiçilərini götürüb istənilən bölgəyə yazam edə bilər, lakin hərbi hissələri çıxarmaq termini yanlışdır və biz bunu bir-birindən ayrılmalıyıq. Yəni ki, hərbi hissənin içərisindəki tağımları, bölükləri və taborları götürüb müharibə sonrasında olan hərbi hissələri komplektləşdirmək üçün bu addımı ata bilər. Amma Rusiya bu bölgədən hərbi hissələrini çıxaracaq, xüsusən də Qarabağdakı sülhməramlılarını və s. Belə yanaşma səhvdir. Hərbi ekspert əlavə edib ki, biz bunu digər bir kontekstdə də qiymətləndirməliyik. Bildiyiniz kimi, KTMT üzvlüyü çərçivəsində Ermənistanın Rusiya ilə iki tərəfli müqaviləsi mövcuddur ki, burada da Ermənistanın bütün sərhədləri Rusiya FSB-nin sərhəd xidmətini qoruyur. Buna görə də Ermənistanın Azərbaycanla müəyyən olunmamış sərhədlərində də Ermənistan sərhədlərinin qorunması yönündə Rusiya öz sərhədçilərini yerləşdirə bilər. Bu, Rusiya ilə Ermənistan arasındakı müqaviləyə əsaslanaraq baş tutur. Hətta Ermənistanla İran arasında yaxud bizimlə bəzi yerlərdə bu kimi Rusiyaya məxsus sərhəd zastavaları yerləşir. Rusiya bunun sayını artıra bilərmi? Bəli. Azalda bilərmi? Yenə bəli. Amma ümumi fonda götürsək, Rusiyanın bu coğrafiyadan hansı strateji maraqları varsa, o da davam edəcək. Amma biz gözləsək ki, Rusiya bu bölgədən xüsusilə də Qarabağdan sülhməramlılarını çıxarıb aparmaq da qərarlıdır, yanılmış olarıq. Yaxud desək ki, Rusiya Ermənistanda Gümrük yaxınlığındakı 102-ci hərbi bazanı çıxarıb aparacaq və orada heç kim olmayacaq, yenə də yanılmış olarıq. Çünki burada Rusiyanın Azərbaycan-Ermənistan konflikti çərçivəsində strateji maraqları var. Eləcə də biz burada İranı da nəzərə almalıyıq, lakin təbii ki, Ukrayna ilə müharibəyə görə hazırda Rusiyada
force major halı yaranıb. Eyni zamanda rusların 40 minin üzerinde hərbi itkisi var. Ona göre de hərbi hissilerin komplektleştirilmesi yönünde ruslar belə addım ata bilər. Ama yine de deyirəm, bu bölgedeki sülhməramların və yaxud 102-ci hərbi bazanın sıfırlanacağı anlamına gəlməz. Burada az kateqoriyada əsgərlər, silah-sursat və digər texniki vasitələr qalacaq. Zəngəzur məsələsinin intensivləşməsi məhz həmin məsələlərin öz həllini tapmasına bağlıdır. Bunu Yeni Sabah Azad açıqlamasında politoloq Əziz Əlibəyli deyib. O bir neçə gündür ki, Türkiyə, Rusiya, Azərbaycan və Ermənistan arasında dövlət rəsmilərinin telefon danışıqlarının səbəbini izah edib. Əlibəyli bildirib ki, hazırda Azərbaycanın Ermənistanla sərhəd bölgələrinin təhlükəsizliyi məsələsi aktualdır. Gündəmi zəbt edən əsas məsələ Laçından ermənilərin çıxması və onların aqibəti ilə bağlı məsələlərin müzakirələridir. Azərbaycanın hər zaman sülh və diplomatiya yolu ilə razılıq əldə etməsinin şahidi olmuşuq. Lakin 10 noyabr sazişinin öhdəlikləri yerinə yetirilməsə, Azərbaycan tərəfindən hərbi əməliyyatların keçirilməsi qaçılmazdır. Üç tərəfli razılaşmanın üzərindən artıq 2 il keçib, lakin hələ də yerinə yetirilməyə müddialar var. Buna görə də qabaqda baş verən proseslərin dayanmadığını müşahidə edə bilərik.